Alqit kəndinin mərkəzindən 350 metr aralıda yeni məhəllə yerləşir. Bu məhəllədə təxminən 16 ailə yaşayır. Küçədə ilk ev 8 il əvvəl tikilib. Buranın sakinlərini müxtəlif problemlər, o cümlədən təbii qaz, içməli su, küçə işıqları və ən əsası yolun olmaması narahat edir. 2008-ci ildən biz bura çıxmışıq. Biz bura çıxanda heç svet, bu liniyalar, stolbalar yox idi. Biz bunu özümüzün qüvvəmizlə, öz xarcımızla özümüz çəkmişik. 2 il svetsiz yaşamışıq. Getmişəm Ursetə, orada zarabotka gəlib təzənə bu işləri görmüşük. İndi hamı da görür bu durumda. Bir belə kənddə qaz da var, su da var, yol da var, asfişeni də var, hər şey də var. Mənim trevbatım odur ki, birinci növbədə bizə içməli suyu. Bir də ki, yolumuz. Suyumuz yoxdur. Gəlin, bax, buradan su lazımdır. İndi hara gedək, görək, haradan gətirəcəyik. Bu yekəkdə kənddə vabşu su da tapılmıyır. Yolumuz pis. Daha uşaqlar məktəbə sapoğuna gedir Allahın doğru. Özümüz çıxır, anır, maşın gedir, qapıya bir insan gəlmir. Qaz yox, balon alıb gətiririk. Dalımızda oradan bura maşın çıxmır. Heç nəyə xod yoxdur, nə içməyə su var, nə qaz var, nə yol var. Bir Allahın şahıdır ki, bir şıxının olmalıdır. Bildiyin illərimizdə hər şeylərimiz düzəlib. Yolumuz yaxşı xırlandı, düzəldi. Küçələrimizə şıx çəkildi təzə yeni yenə. Getdikcə hər şey yaxşılaşır, yaxşılığa doğrudur. Sağ olsun bu devlet başçıları, kimlər ki bizə bu kömək eləyirlər, biz onlarla həmişə razıyıq. Nəzərə almışıq biz doğrudan da. Noyabr ayının 9-unda keçirilən komissiyada prioritetli proyekt deyilən bir proyektdə biz salmışıq. Liçinə mənim özüm vermişim. Bura həm su çəkilməyi, həm də yolun qravirovkası olmağı indi yəqin ki, bu yaxınlarda icra olunar bu şeylər. Ümumən Alqit ərazi vahidliyində cari ildə kəndə dəstək proqramı ilə müxtəlif layihələr həyata keçirilib. Sabir kəndə içməli su sisteminin çəkilməsinə 30 min, daxili yollara xır səpilməsinə isə 28.122 lari xərclənib. Təzəkənddə küçə işıqlarının quraşdırılmasına 22.587 və mərasimlər evi üçün avadanlıqların alınmasına isə 22 min lari ayrılıb. Əzizkənddə suvarma arxının bərpasına 45.480 lari xərclənib. Hacı İsa kənddə isə mərasimlər evi üçün avadanlıqlar alınıb, amma burada lazımı vəsaitlərin əldə edilməsi üçün 14.315 lari xərclənib. Və gələk Alqitin özünə, ərazi vahidliyinin ən böyük kəndi hesab olunan bu kənddə küçə işıqlarının quraşdırılmasına 31.435 lari, daxili yollara çıngıl səpilməsinə 10.000 və içməli su sisteminin bərpasına 35.000 lari ayrılıb.